Salam dəyərli kimya həvəskarları, şagirdlər, abituriyentlər. Bugün biz sizinlə test toplusu 2019 kimya buraxılışının birinci hissəsində situasiya testlərinin izahına davam edəcəyik. Beləliklə, bu test toplusunda situasiya testləri səhifə 362-dən olaraq başlayır və biz əvvəlki videolarımızda situasiya 1-dən 4-ə qədər izahları vermişdik. Bugün isə situasiya nömrə 5-dən başlayaraq izahlara davam edəcəyik. Beləliklə, təmiz mis alma üçün tərkibində qatı sulfat turşusunda həll olmayan qarşıqlar olan mis qırıntılarını kolbaya yerləşdirib, üzərinə qatı sulfat turşusu məhlulu töküb qızdırdılar. Bu zaman kəskin iyili qaz ayrılmağa başladı. Reaksiya başa çatdıqdan sonra məhlulu süzüb elektroliz etdilər. Bu mövzunu bilmək üçün yada salmaq lazımdır ki, mis qatı sulfat turşusu ilə reaksiya daxil olur və qatı sulfat turşusu ilə reaksiya daxil olarkən aşağıdakı reaksiyanı yazmaq lazımdır. Qeyd edirik ki, situasiya nömrə 5-də mis üzərinə gəlirik qatı sulfat turşusu. Bu zaman əmələ gələcək misçi sulfat SO2 qazı, kəskin qaz deyərkən, kəskin iyili qaz SO2 qazı burada nəzərdə tutulur və su alınır. Burada şərtdə soruşur ki, kəskin iyili qazın formulunu və beynəlxalq nomenklaturaya əsasən adını yazın. Kəskin iyili qazın formulu SO2, beynəlxalq nomenklatura ilə adlandırdıqda isə kükürt dioksid deyə adlandıracaq. Kükürt dioksid. Bu növbəti deməli şərtin nömrəsini də yazaq ki 13 və 14-cü şərtə baxırıq. Misin qatı sulfat turşusu ilə reaksiya tənliyini yazıb əmsallaşdırın. Biz burada yenidən yazaq reaksiya tənliyini. Mis üzərinə gəlir H2SO4 qatı. Bu zaman dediyimiz kimi mis sulfat plus SO2 plus H2. Reaksiyanı əmsallaşdırmaq üçün sadə belə baxanda da rahat əmsallaşdırmaq olar. Gördüyümüz kimi sulfat turşusunda kükürdün sayı 1-dir. Burada isə 2 kükürd var. Sulfat turşusunun qarşısına 2 yazmaqla əmsallaşdırmaq olar. Lakin əsas əmsallaşdırma yolu balans üsulu ilədir. Gördüyümüz kimi mis burada 0 oksidləşmə dərəcəsindən gəlib müsbət 2-yə. Kükürd isə burada müsbət 6-dır. Gəlib müsbət 4-ə. Yəni reduksiya olunub. Tanin şərtlərini qursaq, dəyişən elementlərə əsasən mis müsbət 2-yə, kükürd isə müsbət 6-dan gəlib müsbət 4-ə və 2 elektron itirib və 2 elektron alıb. Yazırıq tənikdə 2-2, ixtisar olunub 1-1-ə və dəyişməyə ehtiyac yoxdur. Deməli, burada 1 mis sulfatın qarşısında 1-də SO2 kükürdün sayı 2 olduğu üçün sulfat turşusunun qarşısından 2 və hidrogenin sayı burada 4 olduğu üçün suyun da qarşısına 2 yazırıq və beləliklə əmsallaşma tamamlanır. Növbətində 15-ci şərtə baxırıq. Elektroliz prosesində 120 qram, 128 qram mis alınarsa, məhlulda neçə mol və hansı maddə əmələ gəldiyini hesablayın. Bunun üçün biz əmələ gələn buradakı duzun mis sulfatının elektrolizini yazmalıyıq. Kuprum SO4 üstə gələ H2O suda məhlulda elektrolizində. Bildiyimiz kimi burada sərbəst mis və məhlulda qalacaq sulfat turşusu plus O2. Burada əmsallaşdırsaq, yenə də oksigenin sayı burada sadəcə 2 olduğuna görə, sadəcə suyun qarşısından 2 yazırıq. Hidrogenin sayı 2 olduğuna görə, turşusunun qarşısından da 2 yazırıq. SO4-ün sayı 2 olduğuna görə, elektrolit SO4-ün də qarşısına 2, misin də qarşısına 2. Belə çıxır ki, mis nə qədər alınırsa, sulfat turşusunun da mol sayı o qədər alınır. Yəni, 1 mol misin kütləsi 64 qramdır. 64 qrama 1 mol sulfat turşusu olacaq. Burada 2 mol olduğu üçün 2 mol da 128 qramdır və bizdə nə şərtdə 28 qram olacaq və gördüyünüz kimi də X-in qiyməti olacaq 2 mol sulfat turşusu. Və bizdən də soruşur ki, məhlulda hansı maddə? Məhlulda sulfat turşusu və mol sayı da 2 olacaq. Başqa bir yəndən də soruşanda 64 qram mis 1 moldur. 128 qram misi əvvəlcə tapırıq. Tapırıq görür ki, 2 moldur. Belə bu şərtlə də həll eləməklə tapmaq olar. Beləliklə, situasiya 5-ci suala cavablandırmış olduq. Növbəti situasiya 6-ya baxırıq. Müəllim hidrogenin alınmasını şagirdlərə əyani göstərmək məqsədi ilə X metalı üzərinə duru sulfat turşusu əlavə etdi. Reaksiyadan sonra alınan məhlul üzərinə natrium OH məhlulu əlavə etdikdə, tədricən qonurlaşan yaşılımtıl çöküntü alınır.
Bildiyiniz kimi, tədricən qonurlaşan yaşıl unutun sökündü. Dəmir 2 hidroksiddir. Yasaq nömrə situasiyanı 6. Qonurlaşan sökündü dəmir 2 hidroksiddir. Və deməli X metalımız da eləcə dəmirdir. Dəmirin reaksiyada yazacağı burada. Bizi sualda şərtdir soruşur ki, X metalının adını yazın. Deməli X metalının adı olacaq dəmir. X metalının duru sulfat turşusu ilə reaksiyasının tənliyini yazın və əmsallaşdırın. Və bunu da yazırıq. Dəmir üzərinə gəlir H2SO4 duru. Bildiyimiz kimi duru sulfat turşusu ilə reaksiyasında dəmir 2 valentli olacaq. Ferrum SO4 plus hidrogen. Reaksiyanı yazdığında görürük ki, heç bir əmsallaşmaya ehtiyac yoxdur. Hər biri 1 mol sayıd olacaq və tamamlanmış olur. Nəhayət növbəti şərtə baxırıq. Yaşılımtıl çöküntünün alınması reaksiyasının tənliyini yazın və 0,4 mol yaşılımtıl çöküntünü almaq üçün neçə mol natrium hidroksid sərf olunduğunu hesablayın. Gördüyünüz kimi, yaşılımtıl çöküntünü almaq üçün alınan duzun üzərinə natrium hidroksid əlavə olunub. Ona görə də biz reaksiyamızı davam elətdiririk. Dəmir 2 sulfatın üzərinə gəlirik natrium hidroksid. Və bu zaman alınır dəmir 2 hidroksid plus natrium 2SO4. Göründüyü kimi dəmir 2 hidroksid almaq üçün natrium OH-ın qarşısında 2 olmalıdır. Və bizdə də şərtdə deyilir ki, 0,4 mol yaşılımtıl çöküntü almaq üçün bizə lazımdır 0,4 mol. Və soruşulur, natrium hidroksid nə qədər lazımdır? Göründüyü kimi reaksiyadan 2 mol natrium hidroksiddən 1 mol dəmir 2 hidroksid alınır və bu zaman şərtdə alınır 0,8 mol. Bugün beləliklə 5-ci və 6-cı situasiya testlərinə baxdıq. Fikirlərinizi, suallarınızı rəy bölməsində yaza bilərsiniz. Videoları bir az qısa-qısa şəkildə edirəm ki, izləyicilərimizi yormasın. Sağ olun.